Azərbaycan Demokratik Türk Birliyi tanıtım bildirisini yaydı. Güney Azərbaycan Demokratik Türk Birliyi öz bildirisində Azərbaycan Milli Hərəkatının nə durumda olub, Güney Azərbaycanın dünya savaşının tam mərkəzində olduğuna diqqət çəkibdir. Bölgənin gələcəyi ilə bağlı Azərbaycan Türk millətinin söz sahibi olduğu söz konusu bu bildiridə yazılıbdır. Panfaşist farslı rejimin Güney Azərbaycan Türklüyünə göstərdiyi davranışlar xatırladılıb, Güney Azərbaycan Türk millətinin bu yolda bir olması vurgulanıbdır. Güney Azərbaycan Demokratik Türk Birliyi, Güney Azərbaycanın tam bağımsızlığını özünün ulusal amadı olaraq ortaya qoyub, amadlarımız doğrultusunda qurulacaq tağdaş, demokratik, layiq və bütün yaşam alanlarında gəlişmiş Güney Azərbaycan Türk Cumhuriyyəti, eyni anda bütün Azərbaycan dövlətçiliyinə də gedən yoldur yazılıbdır. Bu təşkilat yaxın gələcəkdə proqramı və təslağını hər kəsə sunacaqdır.